Yemenin Husilərin nəzarətində olduğu ərazilərinə endirilən zərbələrin əsas hədəfi dron, raket, radar və müşahidə qurğularıdır. Bu barədə Birləşmiş Ştatları Müdafiə Naziri Leo Dostinin bəyanatında bildirilib. Qeyd edilib ki, bu əməliyyat Husilərin dənizçiləri təhlükə altına salmaq və dünyanın ən vacib su yollarından birində dünya ticarətini təhdid etmək imkanlarını pozmaq və dağıtmaq məqsədi daşıyır. Husilər qanunsuz hücumlarından vazgeçməsələr bədəlini ödəməli olacaqlar. Birləşmiş Ştatlar özün müdafiə hüququnu özündə saxlayır və lazım gələrsə Amerika qüvvələrini qorumaq üçün növbəti addımlar atılacaq.